36 dəqiqəyə 2 kilo ət yedi, xəstəxanalıq oldu. Böyük Britaniyanın Devon qraflığında olan fitness məşqçisi Rhys Chetfield Cattleman's Steakhouse-da 2 kiloqramlıq ət, kartof və soğan halqalarından ibarət 6000 kalorilik porsiyanı cəmi 36 dəqiqəyə bitirib. Bu ağır porsiyadan sonra özünü yaxşı hiss etdiyini desə də, ertəsi gün səhər şiddətli qarın ağrısı, qusma və halsızlıq başlayıb. Buna baxmayaraq Rhys axşam 2,5 kiloqramlıq balıq və fri porsiyası ilə növbəti challenge-a girişib. Yürüşdən sonra vəziyyəti daha da pisləşib. Gecə boyunca qarın şişkinliyi və yüksək hərarətdən əziyyət çəkib. Dostları onun rənginin solduğunu görüb xəstəxanaya aparıb. Həkimlər mədədə böyük miqdarda həzm olunmamış qida aşkar edərək onu rehidratasiya edib. 4 saatlıq müalicədən sonra gənc evə buraxılıb və həmin axşam 38 ədəd doyuq naggetsi və böyük porsiya fri yeyib. Hadisə sosial şəbəkədə müzakirələrə səbəb olsa da, Rhys bunun ona dərs olduğunu, lakin qida yarışlarının tam dayandırmaq niyyətində olmadığını bildirib.